Elə bilirdin burada qaçıb gizlənəcəksən. Biz də səni tapa bilməyəcəyik. Deyirəm mevza satılmır da çıx get. Səni tutmasınlar deyə yalvaracaqsan mənə. Yaşar, nə danışırsan sən? Hədə qorxu gəlirsən mənə. Həkim demişdi, Zaurun yanına heç kəs buraxılmır. Sən xəstəxanada necə ola bilərsən? Gələcəm, gələcəm, narahat olma. Mənim ürəyim çox narahatdır. Süleyman da beyni çönsə heç nə. Sən biraz səbirli ol, görəcəksən. Avtoqazanı da bu təşkil eləyib. Dilarəni öldürüb. Verək onda polisə çıxsın getsin də. İndi yaxınlaşaram. Nə oldu, nəsə oldu? Gedib boşanmağa ərizə verib. Bəlkə Abbasın dediyinə razılaşasan. Görsən bax yoxdur. Bu gedib yenə öz bildiyini eləyəcək. İmkan vermir də, imkan vermir. Bir gün sənə sakit qalaq. Nədir o? Nə? Ala silahdır o. Sən adam öldürəsən sən. Tural. Tural, bilirəm İlqarı sən aparırsan. Öldürmək istəyirsən, hə? Öldür. Ailənlə də vidalaş. Xəyanət 7 iyul saat 22'de Xəzərdə.